Musiqi həyatımızın ayrılmaz parçasıdır. Onunla tanışlığımız Şirin Ana Laylası ilə başlayır. Zamanla qulağımız müxtəlif nəğmələr eşidir. Bunlar arasında sevdiklərimiz, bəyənmədiklərimiz, mənasını dərk etmədiyimiz musiqilər də olur. Musiqi zövqümüzün formalaşmasında rol oynayan amillərdən biridir. Əvvəllər cücələrim, oynaq topum, kuklam kimi mahnılar az yaşlıların dillər əzbəri idi. Müasir dövrdə balacalar bu mahnıları bilmir, yeni mahnılar da demək olar ki, yoxdur. Psixoloqlar bildirir ki, uşaqların intellektual səviyyəsinin artması və nitqinin formalaşması üçün yaşlarına uyğun mahnılar dinləməsi vacibdir. 3 yaşında artıq mən konsepsiyası yaranan dövrdə uşaqların zövqü formalaşır. Zövq formalaşdığı andan o cür musiqiləri dinləyirsə, onların sözləri də yavaş-yavaş onlara təsir edir. Orada işlənilən sözləri onlar hərəkətə çevirmək istəyir. Və bu, təbii ki, uşaqların psixologiyasına mənfi təsir göstərəcəkdir. Misal üçün, hansısa bir mahnıda, mahnının sözlərində nə isə edəcəm, nə isə etmək lazımdır və yaxud da bu cür münasibət, belə bir münasibətə vurğulanan əgər sözlər varsa, uşaqlar təbii onları götürür və təkrarlamağa çalışırlar. Çünki ona axı maraqlı gəlir. Mahnıların sözləri uşağın şuur altına, duyğu və düşüncələrinə, həyata baxışına birbaşa təsir göstərir. Sənətşünaslıq üzrə elmlər doktoru Abbasqulu Nəcəfzadə deyir ki, bu sahədə təbliğat çox zəifdir. Bugünkü təbliğat çox istənilən səviyyədə deyil. Yəni, bizim arzu elədiyimiz səviyyədə deyil. Yeni mahnılar, o ki yazılır, müasir bəstəkarlarımızın, onları biz eşitmirik. Bəstəkar yazır, elə qovluqda da qalır. Bax, bunun üçün xüsusi can yandıran bəstəkar çıxmalıdır ortalığa. Təbii ki, uşaqlar üçün onların yaşına uyğun mahnılar bəstələnməlidir. Bəstəkarlar da onların formalaşmasını nəzərə almalıdırlar. Uşağa uyğun olmalıdır da o mahnılar, həm də müasir dövrə də uyğun olmalıdır. Yəni, 50 il bundan qabaq yazılanlar nə idi? Pionerlərə aid idi, aydındır. Yəni, o dövr getdi, qəhrəmanlıq ruhunda olan mahnılar uşaqlıqdan təbliğ olmalıdır ki, mən əskər olacağım, mən vətəni qoruyacağım, bax bu mövzuda. Müasir dövrün uşaqlarının zövqü və düşüncəsi tamam fərqlidir. Bu səbəbdən bəstəkarlar da zəmanə ilə uyğunlaşan musiqiləri bəstələməlidir. Nərmin Səfərli, Günel Məmmədyarlı, Sənan Kərimli, ATV Səhər.